yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Almanya Federal Hökuməti ölkə vətəndaşlığının alınması prosesini asanlaşdıran və mühacirlərin inteqrasiyası prosesini sürətləndirən qanun layihəsini təsdiqləyib. Sferaz xəbər verir ki, bu barədə Associated Press məlumat yayıb. Qanun layihəsinə əsasən, ölkədə 5 il yaşayan və ya inteqrasiya sahəsində xüsusi nailiyyətləri olan şəxslər Almanya vətəndaşlığı üçün müraciət edə biləcəklər. Bundan əlavə, ikili vətəndaşlığın alınması ilə bağlı məhdudiyyət də aradan qaldırılacaq. Vətəndaşlıq üçün müraciət edənlərdən dövlət müavinətləri almadan özlərini və ailələrini təmin edə biləcəklərinə dair sübut təqdim etmələri tələb olunacaq. Qanun layihəsi digər məsələlərlə yanaşı, Almaniyaya daha çox ixtisaslı kadrların cəlb edilməsi və işçi qüvvəsi çatışmazlığı probleminin həlli məqsədi daşıyır. Almaniya kansleri Olaf Scholz və hökumət üzvləri tərəfindən bəyənilən qanun layihəsi Bundestagın təsdiqini tələb edir. Layihənin Bundestagda müzakirəsi yay tətilinin sonunda baş tutacaq. Dəyişiklik edilmiş qanunvericilik gələn ilin yanvarında qüvvəyə minə bilər. Almaniya əhalisinin təxminən 14% və ya 12 milyon nəfəri ölkə vətəndaşlığına malik deyil. Baxmayaraq ki, onların 5 milyona yaxını ölkədə ən az 10 il yaşayıb.